Əqrəb və Çanaqlı Bağa, Mir Mehdi Seyidzadə, təmsil. Girişdi Əqrəb Bağa, gəlib Çanaqlı Bağa Əqrəblə sirdaş oldu, dost oldu, qardaş oldu. İki əziz mehriban yoldaş bağda bir zaman birlikdə yedi, içdi, günləri çox şən keçdi. Bir gün qopdu bərk tufan, külək dostları bağdan götürüb çox şiddətlə atdı geniş sahilə. Əqrəb dedi, dostum, sən üzüb çaydan keçərsən, mən burada qalaram tək, səndən ayrılmır ürək, olmuşuq yaxın həmdəm, qəlbimiz xar, dərd, qəm. Bağa dedi, dostum, gəl min arxama əlbəl, çaydan keçirim səni, burax yersiz qüssəni, gedək başqa bir bağa. Aldı mehriban bağa arxasına əqrəbi. Biraz yol gedən kimi əqrəb sancdı dostunu, duyaraq bağa bunu dedi, ay üzü qara, dost dosta vurar yara. Əqrəb dedi, əzizim, qara olsa da üzüm, sancmaq məndə adətdir, sanma bu ədavətdir. Baş vurdu suya bağa, söylədi, əqrəb qağa, mənim də adətim bağ, olub suya baş vurmaq. Əqrəbi atdı suya, bağa çıxdı quruya.